bir şəhidimiz Bayramov Osman Zeyqamoğlunun ziyarətinə hazırlaşmış gedməyə. Biz bir mübarizlər cəmiyyətinin üzvləri, o cümlədən onun hərbiçi yoldaşları bugünləri məzuniyyətə gəliblər və birbaşa bizimlə əlaqə yaradıb o ailəni ziyarət etməyə. Çünki biz dəfələrlə demişik, şəhid ailələrinin evləri bizim ziyarət yerimizdir. Nəinki bizim, bütün gələcək nəsil hər bir gördüyü işdə oranı ziyarət edib gələcək həyatlarını oradan qurmalıdırlar. Çünki bizim mövqeyimiz gənclər arasında bir vətənpərvərlik mövzusunda aşılamaq, genişləndirmək, gəncləri mübariz yolu ilə, Polad Həşimov yolu ilə bir qəhrəmanlıq nümunəsi yaradaraq gələcək nəsli vətənpərvər bir övlad kimi yetişdirmək bugünləri bizim dövlətimizə dəstək olaraq bir qayğı kimi öz üzərimizə götürmüşük. Aydın məsələdir ki, şəhid ailələrinə dövlətimizin, prezidentimizin, yerli icra hakimiyyətinin öz nəzarəti olduğu halda, yəni biz bunu hiss eləyirik, görürük, şəhid ailələrinin ziyarətində də gedəndə dəfələrlə görürük ki, onlar dövlətimizin qayğısını yüksək qiymətləndirirlər və biz dövlətimizə bir dəstək olaraq, bir cəmiyyət kimi biz də o sahədə əlimizdən gələni əsirgəmirik. O cümlədən bugünləri, deməli, mən Cənub bölgəsinin təsisinin müavini kimi və şəhər mübarizlər cəmiyyətinin sədr müavini bizim hörmətli qazımız Elsevər və ağamız, o cümlədən Kəlbala İntiqam bugünləri rayonu təmsil edən cəmiyyət üzvləri, o cümlədən qonşu kənd, yuxarı Zürəli kəndinin deməli cəmiyyətin sədri Firdosi müəllim və eləcə də en sayılı hərbi hissənin, bir daha deyirəm, onunla bir yerdə vuruşmuş hərbiçi yoldaşları bugünləri ziyarətə gəliblər. Allah cəmi şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin, dövlətimizə, prezidentinə uzun ömür versin ki, 44 gün ərzində bizim 30 illik o torpaq həsrətinə son qoydu. Hal-hazırda da bugün sərhədlərimiz təmin olunur. İnşallah Azərbaycanın suverenliyi qısa müddətdə tam əksini tapacaqdır. Ona görə bugünləri biz ziyarətə ora getməzdən əvvəl həmişə gəlib burada xiyabanda biz bütün şəhidlərimizi burada ziyarət eləyirik və o cümlədən hər birimizin ürəyimizdə arzular var. Hər birimiz o arzulara qoşulmaq üçün bir kəlmə də olsa nəsə desək, o şəhidlərin ruhu şad olar. Öz ürək sözlərin şəhidlərimizin haqqında söylədi. Biz də vətənpərvər olaraq, mübarizələr cəmiyyətinə qoşularaq, onun üzvü sədri olaraq, yerli sədri olaraq, hər birimizin amalı fikrimiz, vətənimizin bütövlüyü, ölkə rəhbərimizin tapşırıqlarına əməl etmək və dövlətimizin çiçəklənməsində öz hər bir vətəndaş öz fəaliyyətimizi davam etdirməkdir. Bu gün də bizim şəhid Osman qardaşımızın vətənə xidmətində həm layiqli valideyn olaraq, həm layiqli əskər olaraq xidmətində şəhid rütbəsinə, şəhid zirvəsinə çatmışdır. Onun hərbi yoldaşları da onun xatirəsinin yad olması, qəbrin ziyarətinə təklif buyurmuşdular. Biz də bugünkü təklifdə öz ürək sözlərimizi çatdırmaqda bir daha bu arzu edirik ki, Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin, bütün qazılara şəfa versin, bütün qazılar və şəhidlər qarşısında, onların valideynlər qarşısında biz baş əyirik və onlara Allahdan rəhmət diləyirik. Qoy vətənimiz daim çiçəkli olsun, ölkəmiz bir daha müharibə görməsin və daimi bayrağımız ucalsın, yüksəlsin. Vətənimizə rəhmət eləsin. Şəhidlərimizin haqqında Sədrəddin müəllim ağamız danışdı. Biz də bu şəhidlərimizə Allah rəhmət etsin deyirəm. Allah rəhmət eləsin. Var. Və hər kəs bu dünyaya gəlir, yaşar və bir gün dünyadan köçür. Və bu həyatdan köçmənin ən müqəddəs yolu şəhidlikdir. Şəhidlik tanrı rızalığıdır. Ali Baş Komandan rəhbərliyi altında biz 30 illik həsrətə son qoyduq və burada bizə həmin həyatı qaytaran, yaşadan şəhidlərdir, onların ruhlarıdır. Şəhidlər əgər yenə də dünyaya gəlsəydilər, onlar yenə də şəhid olmağa arzulardılar. Və onlar öz canlarından keçdilər, öz qanlarından tarix yazdılar. Bizim də vəzifəmiz onların daim xatırlamaq, əbədiləşdirmək və ziyarət etməkdir. Bugün də sevindirici haldır ki, onun hərbi yoldaşları da
en salih harbisinden gelipler ziyaret edenler. Yani bu vatanperverlik böyle bir tərbiyyat için davamlı olmalıdır. Biz bunu bütün gənclərə de aşılamalıyız. Sağlam düşünceli cəmiyyət yetiştirmeliyiz. Yine de onların karşısında biz başa erik. Allah bütün şəhərlərimizi rəhmət eləsin. Öz növbəmdə herkese selamlayıram. Və bu mübarizlər cəmiyyətinin üzvü olmağımla da özümü fəxr edirəm ki, mən də nə yaxşı bu qrupun üzvüyəm. Öz növbəmdə çox şadam. Şəhidlik elə bir zirvədir ki, şəhidlik uca bir məqamdır, uca bir zirvədir. Çünki şəhidliğin ilk binasının qoyan İmam Hüseyn əleyhissalamdır. Ona görə də Allah bütün şəhidlərimizi o imama xatir, o ağaya xatir uca bir məqam vermişdi, uca bir dəyər vermişdi. Ona görə də şəhidlik zirvəsi böyük bir zirvədir. Bu əzizlərimiz, qardaşlarımız da vətən yolunda şəhid olublar. Allah onlara rəhmət eləsin, ruhları şad olsun. Bütün şəhidlərimizin ruhları şad olsun. Həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ müharibəsində şəhidlərimiz var. Hər kənddən, qonşu rayonlardan, qonşu kəndlərdən, bütün yerlərdən şəhidlərimiz var. Allah hamısına rəhmət eləsin, ruhları şad olsun. Bizim də borcumuz budur ki, bu tədbirlərdə iştirak eləmək. Hər dəfə mən bu qrupun, bu cəmiyyətin tədbirlərini görəndə çox sevinirəm. Və bugünkü gündə mənim üçün də çox bir şax, xoş gün oldu ki, nə yaxşı mən də burada bugün iştirak elədim. Şəxsən sədrədirəm ya, təşəkkürümü bildirirəm. Qrupun, cəmiyyətin bütün üzvlərinə təşəkkürümü bildirirəm. Var olasız, böyük, xeyirxax bir missiyanı yerinə yetirirlər və mən bu işlərdə bunların hamısına öz təşəkkürümü bildirirəm. Bu qardaşlar da, bu hərbçilər də bizim qonaqlarımızdır. Onların da bugün gəlməyi bizim üçün çox xoş oldu, şad olduq ki, onlar da nə yaxşı ki, bugünkü tədbirdə iştirak elədilər. Var olasız, hamıza təşəkkür edirəm. Allah yenə də bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Salih Ərbistanlar, bu qulluqçular kimi gəlmişik, şəhid Bayram Vasılman Zeyqam oğlunun ziyarət eləməyə gəlmişik. Allah ona rəhmət eləsin. Çox cəsur döyüşçülərdən biri oldu. Allah ona qan-qan rəhmət eləsin. Bayramov Osman Zeyqəmoğlu Biləsuvar rayonu Ağalı kənd kəndində anadan olmuşdur. Çəkilişdə iştirak etdilər şəhidin ailə üzvləri və yaxın qohumları Mirzəyev Azad, Mehrəliyev Oruc, hərbiçi yoldaşları Əcəmov, Salih, Hüseynov, Davud. Mübarizə cəmiyyət tərəfindən Cənub bölgəsi və təsisçisinin müavini Əliyev Sədrəddin, Biləsuvar rayonunun təşkilatı sədri müavini Elsevər Nəzərov, İntiqam Muradov, Yuxarı Cürəli kənd təşkilat sədri Firdovsi Şərifov, Ağalı kənd təşkilat sədri Müslüm Əhədov. Baxışlarınız qanlı səkilərdən axışlarınız güllərə qərq olmuş başdaşlarınız namusun qeyrəti daşır şəhidlər. Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köçü büreklerde kalan oldunuz, unutmak olar mı sizi şehitler? Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz.
içi büreklerinde kalan oldunuz. Unutmak olar mı sizi şehirde? Unutmak olar mı sizi şehirde? Bu şəhidimizin günləri valinidən, hərbidən gəliblər, ziyarətə gəliblər. Bu hamısı mehribançılıqdır. Şəhidimizin belə qəhrəmançılığı, ondan sonra ürək mərdliyi çox yaxşıdır. Həm onun qaynatası, həm mənim yezinəm. Mehriban Əliyev, prezidentimiz İlham yoldaşa üçün təşəkkürümüzü bildirir. Mehribançılıq var. Sağ olsun, nə deyim, qardaşım? Elədiyi yardımlarda yardım olurlar, yardım ehtiyac olur. Sağ olsun. Telefonlarınızı söndürün, bu səs... Şəhid bir yoldaş kimi. Bayramov Osman'ın hər yoldaşıyam, fəxr eləyirəm yoldaşımla. Başqa böyük komanda İlham Əliyevimizə çox sağ ol deyirəm, Mehriban xanıma çox sağ ol deyirəm, şəhid yoldaşı kimi. Onun komandirinə, onun işçi yoldaşlarına, hamısına çox sağ ol deyirəm. Allah razı olsun, Allah köməkləri olsun. Onun yardımları eləni çox sağ olsunlar. Onun icra hakimimizə çox sağ olsunlar hamısı. Bizə bütün yardımlardan çox sağ olsun, razıyam. Narazı deyilik. Komandirinə, onun taytuşlarına, onunla olan əsker yoldaşları bizə gəlib. Çox sağ olsun, ziyarətə gəliblər. Hər dəfə gəlir, ziyarət edir qardaşlarım. Sahil qardaşım, onun qardaşıdır. Sağ olsun, Allah razı olsun qardaşlarımızda. Allah hamısını qorusun. Qazilərimizə Allah şəfa versin. Şəhidlərimizə də Allah rəhmət diləsin. Əskərlərimizə Allah qorusun. Yoldaşımla. Bir şəhid yoldaşı kimi fəxr edirəm. Çox sağ olsunlar, Allah razı olsun. Siz də çox sağ olun, gəlibsiniz. Bugün milli qəhrəmanımızın adını daşıyan, Mübariz İbrahimovun adını daşıyan bir cəmiyyətin bir qrup üzvləri Bayramov Osman Zeyqamoğlunun ailəsinə ziyarətə gəlmişik. Allah cəmi şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah dövlətimizi qorusun. Allah bu birliyi bizim əlimizdən almasın. Xalqımız bugün birdir. Və eləcə də biz bütün şəhid ailələrini ziyarət edərək o ailələrin dərdinə şərik olub, o ailələrin dərdini öz dərdimiz hesab edirik. Şəhid ailələrinin evi bütün xalqımız üçün ziyarət evidir. Gələcək nəsil üçün bir vətənpərvərlik evidir. Hər bir gəncimiz gələcəkdə bir xeyir iş görəndə də bu ailəni ziyarət edib getməlidir. Çünki gələcək nəsil belə ailələrdən özünə bir örnək götürməlidir. Biz bir mübarizlər olaraq şəhid ailələrini ziyarət edərkən onların haqqında Aran Uşaqların Sağlam Gələcəyi İctimai Birliyi tərəfindən təsis olunmuş Qələbə Şəhidləri kitabı o ailələrə təqdim edirik. Yəni bu kitab gələcək nəsil üçün mən deyərəm bir tarixi kitabdır. Bir dərslikdir. Gələcəkdə illər keçəcək. Gələcək nəsil biləcək. 30 ildə olan o bizim Qarabağ torpağında şəhadətə qovuşan, o torpağı azad edən bizim şəhidlərimiz kimlərdir? Və onlar həmişə bizim qəlbimizdə yaşayıblar, yaşayacaqlar da. Şəhidlər ölmürlər. Şəhidlər unudulanda ölürlər. O da heç vaxtı mümkündür. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Amin. Bu kitabda da Bayramov Osman Zeyqamoğlunun şücaəti haqqında 481-ci səhifədə yazılmışdı. Onun təqdimatını da mən bir neçə ay bundan əvvəl gəlib bu ailədən götürmüşdüm. Füzuli rayonu uğrunda ayın 28-də şəhadətə qovuşmuşdu qəhrəmancasına.
Mən bu günləri en salih hərbi hissənin komandirinə də buradan təşəkkür edirəm ki, bu günləri bütün dövlətimizin qayğısı olan bir vaxtda, yəni dövlətimizin yerli icra hakimiyyətinin, yerli icra orqanlarının bərabər bu günləri en salih hərbi hissənin də komandiri öz nəzərin, öz əskərlərinin, şəhadətə qovuşan hərbiçilərin heç vaxtı yaddan çıxartmır və çıxartmayacaq da. Biz bunu artıq görürük və doğrudan da bizim prezidentimizin o dəmrik, yumruq dediyi bir şey bu günləri öz əksini tapır. Bu günləri bizim bu məclisimizdə qazilərimizdən, mübarizlər cəmiyyətinin bir daha mən demişdim, qeyd edirəm, kəndimizin, yəni bu Ağalkət kəndinin, cəmiyyətin sədri, o cümlədən rayonun təsisinin iki müavinləri, qonşu yuxarı Zürəli kəndinin mübarizlər cəmiyyətinin sədri bugün burada iştirak edirlər. Və biz də şəhid ailələrinə ziyarət edib onları bütün dünyada tanıtdırırıq ki, bizim qəhrəmanlarımız kimlərdir. Bir daha Allah rəhmət eləsin. Bacı, sizin qarşınızda biz baş əyirik bir cəmiyyət olaraq. Bütün cəmiyyət adından, cəmiyyətimizin sədri Əbülfət müəllim adından, bu kitabı təsis edilən İbrahim müəllim adından bu ailəyə başsağlığı veririk. Allah rəhmət eləsin və eləcə də mən bu kitabı bizim şəhadətə qovuşan şəhidimizin iki gül balası, vətənpərvər balası Səbinə balamıza hədiyə edirəm. O gələcəkdə atasının necə bir qəhrəman olmağı ilə necə günlər bilir və gələcəkdə də fəxr edəcək. Və fəxr edəməli bir övlad idi. Allah rəhmət eləsin. Bu ellərə yolladı, bu torpağa qurban verib Allaha ismarladı. Boş oturma, çalış deyir, xidmət eylə vətənə, südüm sənə halal olmaz, sən başarsan düşmənə. Maşirəli, hey, hey maşirəli, hey Azərbaycan əskəri. Gerçək, vallah yoxdur o gerçək, zülüm zalim əlindən haqqı boğdu o gecə. Kimə deyim dərdimi, əskər namərdə, 70 ilin dərd gəmi. Gözdə axdı o gecə, anaların fəryadları, günlərin oldu şan şan, şəhidlərin qanına şimşək çaxdı o gecə. Nə deyək bu vəhşədə, bu zülmə bu dəhşədə, Allah bu nüsübətə necə baxdı o gecə. Ziyarətindəyik. O ailənin ziyarətinə gəlmişik mübarizlər cəmiyyəti olaraq. Və əmən öndə də mənim həm qan qohumlarım, birinin nəvəsidir şəhid ailəsi. İkinci kədərim ondadır ki, mən şəhid Osman Bayramovun anası Zeynfəri xanımla orta məktəb bir məsə arxasını üzmüşüm. Təbii ki, nə qədər kədərli olsa da bizim qürur yerimizdir, vətənimizin dayağıdır. Təxir edirik ki, vətənimiz belə oğul yetişdirib, kəndimiz belə oğul yetişdirib ki, düşmənin işğalında olan 30 il həsrətə son qoymuşdur. Bizim şəhidimiz Osman Bayramov bizim ürəyimizdir, bizim qanımızdır, qürur mənbəyimizdir. Biz ondan həmişə fəxr etmişik, fəxr edirik, o ailə də ondan fəxr edir. Mən arzu edirəm ki, biz şəhidimizin babaları, gələcəyin dəyərli xanımı vətənimiz üçün, ölkəmiz üçün, ailəmiz üçün, ana bacılarına Allah təala olaraq imkan versin, böyüsün, ali təhsillər alsınlar, vətənimizə layiq xidmətçi olsunlar. Bir daha sizlərə dərin üzünlə başsağlığı veririk. Və Allah şəhidimizin və bütün Azərbaycan şəhidlərimizin, Qarabağ şəhidlərimizin ruhunu şad eləsin. Də qonaqları salamlayıram. Bugün əziyyət çəkiblər, mənim bacım qızının yoldaşının ziyarətinə gəliblər. Mən də öz minnətdarımı bildirirəm onların rəhbərliyinə, burada əziyyət çəkib gələnlərə öz təşəkkürümü bildirirəm. Mən özüm də birinci Qarabağ müharibəsi iştirakçısı mən də çox qürurluyam. Yəni bizim yarımçılıq qoyduğumuz işi bu bizim qəhrəmanlar qan bahasına torpaqlarımızı geri qaytardılar. Mən onların komandirinə, prezidentimizə təşəkkürümü bildirirəm. Minnətdaram. Allah
rəhmət eləsin şəhidlərimizi. Qazi Zərəcan sağlığı, əskərlərimizi Allah saxlasın. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Əlbəttə bizim borcumuzdur ki, bu şəhid ailələrini ziyarət eləmək. Yenə də bu cəmiyyətə təşəkkürümüzü bildirək ki, bu cəmiyyətin rəhbərliyi başda olmaqla bütün qrup üzvləri hamısına təşəkkür edirəm ki, bu xeyirxah missiyanı yerinə yetirirlər və bu gözəl işləri yerinə yetirirlər. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, ruhları şad olsun. Şəhid elə bir zirvədir ki, uca bir zirvədir, uca bir məqamdır. Bu məqama yetişməyə də Allahın istəyi, Allahın vaadarı olmalıdır ki, insan bu uca bir zirvəyə yetişsin inşallah. Allah şəhidlərimizə rəhmət eləsin, bir daha ruhları şad olsun. Amin. Var olasın, sağ olasın. Bizim borcumuz onları həmişə ziyarət edilmişdir, əvadlaşdırılmışdır. Və bu gün də şəhidimiz ziyarətinə gəlmişik. Onun gülü bağları da, filan bağları da buradadır. Allah onların da canını sağırsın. Allah bütün şəhidləri rəhmət eləsin. Allah rəhmət eləsin bizim şəhidimizə. Biz bu şəhidimizin evinə yığışmışıq, ocağına yığışmışıq. Allah rəhmət eləsin, Allah səbir versin bacım sizə. Çevrindi baxışlarınız qanlı səkilərdən axışlarınız. Çəkilişdə göstərdiyi təşkilatı dəstəyə görə Mübarizlər Cəmiyyətinin sədri Əbülfət Şahmarova, Cəmiyyətin Respublika üzrə kütləvi informasiya vasitələrinin rəhbəri Nisə Allahyar qızı Oğuzluya və birinci müavinin Nahid Abdullayevə, kütləvi informasiya vasitələri rəhbərinin köməkçisi Şamil Atayevə öz minnətdarlığımızı bildiririk. Qəbirləri ziyarət eləməklə onların ruhunu şad edəcəyik və öz dualarımızı çatdıracaq. Bu gün cümə gecəsi, bir cümə axşamıdır. Allah bu gecələrdə şəhidlərinə ruhunu şad eləsin. Şükürən Allahdan rəhmət diləyirik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Rəhmət eləsin. Bugünkü günlər cümə günü, cümə axşamı günləridir. Müqəddəs günlərdən biridir, əziz günlərdən biridir. Həm də məhərrəmlik ay günləridir, məhərrəmlik günləridir. İmam Hüseynin əleyhissalamın şəhadət günləridir. Allah o ağaya xatir, İmam Hüseynə xatir, Kərbəla şəhidlərinə xatir bizim bütün dualarımızı qəbul eləsin inşallah. Şəhidlər İmam Hüseyn qonaqlarıdır. Allah imama xatir bütün şəhidləri əziz və müqəddəs qərar verir. Şəhidlər ölməzdir, vətən bölünməzdir, belə sözümüz var. Allah o şəhidlərin ruhlarını bizlərə duası qərar versin. Amin. Dualarımızı müstəcab eləsin. Gələn günlərimizi xeyirli, bərəkətli qərar versin inşallah. Peyğəmbərə xatir, övladlarına səbir versin. Xeyirli bir övlad yetişdirsin inşallah. Vətən üçün dəyərli, xeyirli övlad olsunlar. Allah bütün yaxınlarına, əzizlərinə səbir versin İmam Hüseynə xatir. Allah bu cəmiyyətin də ömrümüzü eləsin. Uzun ömrü bir cəmiyyət qərar versin inşallah. Onun müdiriyyətinə, müdürünə, mavinlərinə,
zəhmət olan bütün insanların canı sahi selamet eləsin və bu xeyirxah bir missiyanı yerinə yetirməkdə olaraq biz can sağlığı arz edirik. Sağ olsunlar, var olsunlar ki, bu böyük bir missiyanı təmənnasız olaraq yerinə yetirirlər və həyata keçirirlər. Hər birinə ayrı-ayrılıqda öz təşəkkürümüzü bildiririk. Var olsunlar, sağ olsunlar. Nemət qardaşımızın Allah sənin sayı səlamət eləsin. Var olsun ki, bu çətin işləri işıqlandırır və bizlərə təqdim edir. Hamıza təşəkkür edirəm. Var olsun, var olasınız. Yenə də Allah bütün şəhidlərimizi rəhmət eləsin. Operator Nemət Muradlı, montajçı Qafur Fərzəliyev səsləndirdi. Günay Reyhan Mübarizlər Cəmiyyəti təqdim etdi. Bu cür videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı və bəyənməyi unutmayın.